8-ci Qəbələ Beynəlxalq Musiqi Festivalında öz çıxışı ilə tamaşaçıların qəlbini fəth edən Kiyev Virtuozları Orkestri bu dəfə Zaqatalada musiqi sevərlərin qarşısına çıxıb. Konsert Fikrət Əmirovun Nizami Sinfoniyasından final hissəsinin ifası ilə başlanıb. Kamera Orkestrinin musiqi rəhbəri, dünya şöhrətli violonçel ifaçısı Dimitri Yablonskinin dirijorluğu ilə keçən konsertdə Azərbaycan və xarici ölkə bəstəkarlarının əsərləri səsləndirilib. Orkestri violində Yerusalim Simfonik Orkestrinin konsertmeistri Janna Gandelman müşahidə edib. Konsertdə həmçinin Mozartın skripka və kamera orkestri üçün 5 saylı konsert, Çaykovskinin Florensiya xatirələri, Qaraqarayevin 7 gözəl və ildırımlı yollarla əsərlərindən parçalar səsləndirilib. Mən bu şəhər haqda çox eşitmişdim. Buranın insanları mehribandır, bizi güləriz, səmimi qarşıladılar. Mən buna görə minnətdaram. Mənim Azərbaycan barədə təəssüratlarım çox yüksəkdir. O ki qaldı konsertə, deməliyəm ki, proqramımız çox uğurlu alındı. Спасибо большое.